Xəbər verdiyimiz kimi, Qarabağın baş məhcisi Qurban Qurbanov beynəlxalq Fair Play mükafatına layiq görülüb. Macaristanın paytaxtı Budapeştdə keçirilən tədbirdə təcrübəli çalışdırıcıya karyerası ərzində daim ədalətli oyun prinsiplərinə, sədaqətinə görə verilib. Xatırladaq ki, ötən il Qurban Qurbanov UEFA Konferans Liqasının Qarabağ Marsel oyununda İbrahim Avacinin əllə vurduğu qolu ləğv etdirməsi ilə yadda qalmışdı. O, karyerası ərzində daha bir neçə dəfə ədalətli oyun jestləri ilə seçilib. Baş məşqçinin mükafatı namizədliyi Azərbaycan İdman Jurnalistləri Asosiasiyasının təqdimatı əsasında Beynəlxalq Fair Play Komitəsində göndərilib. Təcrübəli çalışdırıcı bununla bağlı təəssüratlarını açıqlayıb. Fərqli-fərqli idman növlərindən belə idmançılar var idi. Ümumiyyətcə, belə fərqli ölkələrdən yəni, çox maraqlı insanlar var idi. Tanımış insanlar var idi və belə təqdim elədilər və mənim üçün çox xoş oldu onların qarşısında bunu almaq. Ümumiyyətcə, və belə demək olar ki, biraz geniş müzakirə olundu və belə bir yadda qalan bir xatirə oldu. Əlavə edək ki, Qurban Qurbanov bu mükafata layiq görülən ilk Azərbaycanlıdır.